Salam aleyküm dostlar. Balkonlu, paket kupçalı, həyət evidir. Qapısına kimi asfalt yoldur. Evin arxasına keçmək üçün sol tərəfindən yer saxlanılıb. Evin bünövrəsi betondur, üstünün kəməri var. Balkonlu evdir dostlar. 2 sot torpağın içində paket kupçayla. Baxın, balkonda geniş balkonu var. Həyətində də 2-3 dənə maşın rahat yerləşir. Əkən əkmək üçün yer saxlanılıb. Ətraf yaşayış gəldiyi bura evin koridoru. Koridordan girdiyi bura mətbəx. Mətbəxdən balkona çıxmaq olur. Pəncərlər şəbəkədir, panorama stildir. Bura evin birinci yataq otağıdır. Bura evin hamam tualetidir. Bura evin ikinci yataq otağıdır. Burada evin dostlar zalıdır. Böyük bir zalı var. Dostlar, evdə 2 yataq otağı, 1 zal. Ümumilikdə 3 otaqlı həyət evidir. 2 sotun içində 3 otaq, paket kupçalı, ünvan, Savalan qəsəbəsi, qiymət 75 min manatdır. Nağd alıcıya dostlar qiymətdə indirim olunacaq. Sağ olun.